Hətta məni vura da bilərdi, içkilidir, sərxoşdur. Yəni mən necə deyim, sizə bir dənə söz deyim. Yəni orada davanın, nə bilim, təhlükənin qarşısını aldım, sustum. Yəni heç nə demədim. Amma görürsünüz ki, elədi, dedim ki, olmaz da belə şeylər eləmə falan. Yəni mən yenə də deyirəm. Başlayırsa sən niyə elə giyinirsən ki? Sən niyə belə, mən başa düşə bilməm. Mən vadalaska giyinib getməliydim oraya, ya başımı bağlamalıydım. Ay insan, mən müğənniyəm, mən belə də giyinərəm, elə də giyinərəm. Mən səhnədə dayanmışam. Mən hansısa stola yaxın getməmişəm ki, düzdür? Hansısa kişilərin stoluna yaxın getməmişəm ki, mənə pul basın və yaxud da mənə pul verin, düzdür? Səhnədə dayanıb oxuyuram. Mən öz yerimdəyəm, öz səhnəmdəyəm. Mən kiminsə stolunun başının üstünü geyib kestirseydim, o hərəkət mənə edilseydi. Onda deyərdim ki, bəli, siz düz deyirsiniz. Mən səhnədə dayanmışam. İnsandır da, fanatdır. Sevgisini bildirmək istəyib, səhv edib, belə alınıb. Neyniyək? Vuraq öldürək, durum orada dava salım, qan salım, həyasızlıq edeyim. Da görürsünüz ki, sakitcə şey elədim, üstünü bağlı. Ona qalsaydı, mənə çox adam söyüş yazır, təhqir yazır, tənqid yazır. Hamı durum burada söyüm, ağzıma gələn danışım. Məclisdə olur da, qanqaraçılıqlar olur. Örtbas edirəm, yola verirəm. Deyirəm, əşi, mən bura davaya gəlməmişəm ki. Mənə çağırıblar. Bir müğənni kimi, bir qonaq kimi. Həm pulumu saldım, həm oxudum. Allah mübarək eləsin. Çıxdım, getdim. Həmçinin də toya gedəndə. O qədər olur, ilişirlər, xoşa gəlməz hərəkətlər edirlər, yola verirəm. Deyirəm, ürəyimdə deyirəm ki, ay Allah, mən bura davaya, şavaya gəlməmişəm ki, mən bura çörək qazanmaya gəlmişəm. O qədər mən elə hadisələrin, davaların qabağını almışam ki. Yoxsa mən dalaşa bilmərəm, həyasızlığım yoxdur, söyə də bilərəm, götürüb başına nəsə də vura bilərəm. Lazımdır axı elə şeylər. Ehtiyac yoxdur elə şeyə. Mən yenə deyirəm, bax, mən səhnədə dayanmışam da, bax, səhnə mənim yerimdir. Mən dayanmışam, səhnədə oxuyuram, bu şəxs, bu insan yaxınlaşır orada mənə. Kulturunu yaxınlaşır, deyim ki, qayıdır orada tərbiyəsizlik edir, nəsə əxlaqsız söz deyib mənə, xeyr. Mən yeni deyirəm, mahnı başlamamışdan yaxınlaşdı ki, Kəmal xanım, xoş gəlmişsiniz, sizi burada gördüm, şad oldum. Bir dənə qəşəng mahnı oxuyun, oynayaq. Dedim, baş üstə, zaten zəhniyə ona görə gəlmişəm ki, mahnı oxumağa. Elə oxudum, o da indi insan ürəyə açıldı, pul xərclədi. İndi o hərəkəti elədi, qarşısını aldıq. İndi orada çəkilişlər çox idi, hərə bir yandan paylaşıldı. Əslində o paylaşım kimdə var idisə də gərək onu paylaşmayardı. Elə şeyin PR-ını aparmayardı. Siz məclisdə elə şeylər olur ki, onu PR eləmək lazım deyil. Elə orada olub, oradaca da qalmalıydı. Orada ancaq mənə paylaşıblardı. Elə bir ki, Vüsal Əliyevin doğum günüsü deyildi də, mənim doğum günümüydü. Yəni, təsəvvür edin ki, orada nə qədər müğənni vardı. Ancaq paylaşılan Şəbnəm Tovuzlu, bir də Kəmalə Günəşli olub. Bildiniz?